karşıma gitsin, gözümü vursun, ben soru sormam, o bana sorsa. Gençlerin programı Karaoke Özel. Bir gün gitsem bile hatıran gider, hatıran gider. Şəkidən xüsusilə proqramımıza qatılan Nuri Kərimlidən əsl Azərbaycan musiqi gecəsi. Baxın, dinleyin və zövq alın. Karaoke Özəl, ARB-də. Verilişin baş sponsoru Coffee Enjoy. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Sponsor Liv Bonada Sonsuzluq Mərkəzi. Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. ARB televiziyasında Karaoke Özəl yenə də efirdədir. Bizə baxırsınız, Coffee Enjoy içirsiniz, Chipsim dadırsınız. Heç bilirsiniz bugünkü qonağım kimdir? Ta Şəkidən, Şəki elindən bura birbaşa studiyamıza gələn qonağım Nuri Kərimlidir. İlk ifasını sizə təqdim etsin, siz də nuş edə-edə onun musiqisini dinləyin. Love.
benimdi. O deniz gözleri seni gözleyir. Mene deniz verir o tenha kalır. O beni aktarır, beni gözleyir. Gidirem denize, deniz benimdi. Gözlerim seni gözleyir. Mene deniz verir o tenha kalır. O beni aktarır, beni gözleyir. Gidirem denize, deniz benimdir. O deniz gözlerim seni gözleyir. Siz Nuri. Hoş günler. Necə gəlib çıxdınız? Çox sağ olun, yaxşı gəldim. Yol darıxdırıcı idi, yorucu idi, yoxsa həyəcanlı idi? Yorucu bir də həyəcanlı və belə idi. Həyəcanlı idi ki, gəlim çatım karaoke özələ, çünki tamaşaçılar sizi gözləyirdi. Düzdür, bilmirdilər ki, efrimizin qonağı sizsiz, amma Şəkidəkilər bilirdilər ki, karaoke özəlin qonağı, bugünkü qonağı siz olacaqsınız. Siz orada yaşayırsınız? Şəkidə yaşayıram bəli. İndi hər dəfə Bakıda bir tədbir olanda, bir proqram olanda gəlib gedirəm də abi biləyəm. Aha. Bu sizə əziyyətlidir, amma mənə elə gəlir sənətinizə görə daha çox zövq alarsınız. Əlbəttə. Əlbəttə sənətə görə, ümumiyyətlə sənətə görə bir çox şey qurban verməyə dəyər, çünki bu sənətin zirvəsi yoxdur. Mən əvvəla sizə təşəkkür edirəm, bütün bu heyətə təşəkkür edirəm. Özəl medianın rəhbərliyinə İlham bəyə təşəkkürümü bildirirəm dəvət elədiyi üçün. Yeni ulduz 10 yarışmasından bu yana tanıdığım və çox sevdiyim bir insandır İlham bəy. Üzərimizdə böyük əziyyəti var. Halal eləsin. Çox təşəkkür edirəm. Bu gün də bu verilişə dəvət elədi məni və istədim ki, deyir, yəni sənin kimi ifa eləyən müğənnilər çıxsın bizim verilişdə olsun və mən ona minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm. Çox sağ olsun. Hamınız sağ olun. Bütün heyətə təşəkkürümü bildirirəm. Var olasın. Siz də sağ olun, yaxşı bir məqama toxundunuz. Verilişimiz boyunca sizin haqqınızda çoxlu-çoxlu informasiya alacağım. Həm mən sizi az-çox tanıyıram, amma karaoke özəlin tamaşaçıları tanımırlar. Daha geniş tanımaqları üçün, ona görə siz bugün karaoke özəlin qonağısınız. Bu barədə danışacağıq. Mən istəyirəm ki, verilişimizin gedişatı haqqında sizə məlumat verim, çünki ilk dəfədir qonağımızsınız. Karaoke özəlin belə bir şərtləri var. Bizim musiqi kollajımız var. Burada da bir neçə mahnıdan ibarət siyahı var. Çarxıfələk fırlanır, dövrədir. Biz onu stop deyərək saxlayırıq və bəxtə xuda hansı mahnı düşəcəksə, onu ifa etmək məcburiyyətindəsiniz. Yox, əgər birdən mahnını tanımasaz, dilini bilməsəz və yaxud da heç zövqünüzcə olmayan bir mahnı olsa, bir dəfə dəyişmək kimi bir şansınız var. Amma belə, mənim elə bir qonağım olmayıb ki, mahnını dəyişsin. Yəni, istənilən mahnını ifa edə bilir. Əminəm ki, siz də o ifaçılardansınız. Yəqin ki. Onda çarxfələyi fırladaq döndərək, görək bəxtimizə nə mahnı düşəcək. Çarxfələy, zəhmət olmasa, dövrit. Fırlan, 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 fırlan. Ən-ənəvi olaraq ilk stopu mən deyəcəm. Stop. Aha, türk mahnısı düşdü. Hatıran yetər. Çox sevdiyim mahnılardan biridir. Aha. Yaxşı ki elə oldu. Oldu. Onda səs rejissorumuz səsləndirsin. Biz də Nuri bəyin ifasında Hatıran yetər dinləyək. Thank you.
Bravo. Doğrudan da təsadüfən düşsə də bu mahnı doğrudan çox mükəmməl ifa etdi. Düzdü, səsdə biraz sürüşmələr oldu ama... Ama bura karaoke özəldir. Burada canlı ifadır. Burada tamaşaçılar... Mən istəmirəm heç vaxt mənim ifamda xaric notlar, detoniyələr olsun. Yəni ona görə tamaşaçılar üzrlə hesab eləsinlər, biz canlı ifa edirik. Bəli, əlbəttə ki karaoke özəlin canlı olduğu da görə də ARB televiziyasının tamaşaçıları bu proqramı çox sevir. Nuri, siz bayaq toxunmaq istədiyim mövzuları qabaqladınız, yeni ulduz dediniz. Bəli, İlham bəy özəl medianın yaradıcılarından biri və Kazım bəy əlbəttə ki. İlham bəy uzun illər yeni ulduz layihəsinin prodüserlərindən, menecerlərindən olmuşdu və sizin kimi gənclərin dəstəyində olub. Bugün də o dəstəyə görə karaoke özel yaranıb ki, siz yenidən efirlərdə öz istedadlarınızı göstərəsiniz. Çox sağ olsun. Əlbəttə ki, çox sağ olsun, böyük işlər görür və yeni ulduz kimi bir çox layihələr, bir çox Azərbaycan estradasına bəxş olunan ulduzlar vardır, simalar və adlar vardır, səslər vardır, güclü səslər vardır. Sizin də səsinizin çaları mənim çox xoşuma gəlir. Çox sağ olun. Elə o dövrlərdən çox xoşuma gəlirdi. Bugün də qismət oldu, qonağımsız. Canlı-canlı eşidirəm sizi. Necə oldu ki, siz yeni ulduza qoşuldunuz? Mən əvvəla 2008 və 2009-cu illərdə qatıldım o yarışmaya. Formata uyğun olmayan mahnı seçiminə görə bizim buradan salamlayıram bu efir vasitəsilə. Bizim üzərimizdə ən böyük əziyyət olanlardan biri də bizim müəllimimiz Mübariz Tağıyev. Allah ona can sağlığı versin. Bizim böyük sənətkarımızdır. Və layihə rəhbərlərimizdən Oktay bəy, Allah ona rəhmət eləsin. Qəni-qəni rəhmət eləsin. Allah ailəsinə, evladına sağlıq versin. Səbir versin. Amma o layihədə ən çox üzərimizdə zəhməti olan insanlardan biri də elə Mübariz Tağıyev. Mənə iradlarını bildirdi. Yəni onun bildirdiyi o iradlar sayəsində məhz 2008 və 2009-cu illərdə mən öz üzərimdə çalışdım. Formatı tam olaraq anladım. Çünki bu musiqi müsabiqəsinin meyarlarına uyğun mahnılarla gəldim. Mən estrada klassikaya üstünlük verirdim. Yəni onlar məni ona görə o müsabiqədən kəsirdilər. Yəni mən onu başa düşmürdüm. Əvvəllə bilirdim mənim səsimə, istedadıma, ifa tərzimə görədir. Mübariz Tağıyev mənim başa saldı ki, yəni burada formata uyğun mahnılar olmalıdır. Mən də başladım burada formata uyğun mahnılar səsləndirdim. Şükürlər olsun Allah'a, 2010-cu ildə artıq yarışmaya qatıldım, 16-lıqdaydım artıq.
8-ci olarak tərk elədim. Belə deyək, bizim yeni ulduzçulardan ən çox davam eləyən tanınan bu dəqiqə Əhməd Mustafayevdir. Elə SMS-də də ona ulduzdum. Layihədə qalib kim oldu? Layihənin qalibi o dövrdə Ramazan Ramazanov oldu. Çox gözəl səsi var onda. Yəni bizim uşaqlar ümumiyyətlə hamısı. Ümumiyyətlə əlaqəniz var mı öz dövrünüzün? Bəziləri ilə, məsələn, xanımlarla yoxdur əlaqəmiz. Amma yəni sənətdə olanlara görə soruşuram. Yəni sənətdə qalanlar var mı? Əhmədlə var. Əhməd Azərbaycan tanıyır. Bəli. Toyunda da iştirak eləmişəm. Yəni o Şəkiyə də gəlir, tez-tez mən görürəm onu. Yəni belə. Nə gözəl. Əsas oyunla. Əla, söhbətlərimizi davam etdirəcəyik, amma Karaoke Özəlin tamaşaçıları bizdən mahnı tələb edirlər. Orada ekranları qarşısında çipsimi belə tez-tez yeyirlər ki, Xəyalə xanım az danışın, mahnı ifa edin. Qonağın səsini eşitmək istəyirik. Çarxifələrimiz fırlansın, dönsün. Stopu bu dəfə özünüz deyərsiniz. Stop. Çarxifələrimiz yenidən bizə Türk mahnısı, hətta Qaradəniz musiqisi təqdim etdi. Mənə çox maraqlıdır. Sizin səsinizdə bu necə səslənəcək? İfa edə biləcəksiniz? Deyil, onu ifa eləmişəm bir neçə dəfə. Aha. Risk eləyərsiniz? Risk eləyək, bir dənə ifa eləyək. Karaoke özəl üçün sırf. Biz də dinləyək. Görək Qaradəniz ifası, musiqisi Nuri bəyin səsində, çalarında necə səslənəcək? Çox qəşəng səsləndi.
Nədənsə bugün sevdiyim mahnılar düşür çərxifələ. Bizim çərxifələ belədir də, qonaqlarımıza uyğun mahnılar təqdim edir. Bəlkəm də qonaqlarımız haqqında məndən çox məlumatlı olurlar. Bilmirəm. Amma ən azı qonaqlarım çox gözəl ifa edirlər istənilən mahnını. Çünki Azərbaycan gəncləri çox istedadlıdırlar. Sənətsevərdirlər, özlərində inkişaf edəndirlər. Və mən çox şadam ki, mənim də qonaqlarım hər zaman öz yerini bilən, sənətin dəyərini bilən, ifaçılıq mədəniyyəti olan və ümumiyyətlə necə başa salım, necə deyim ki, çox da tərifləmək kimi olmasın, amma tamaşaçılarımız hər şeyi göz qabağında görürlər. Çox sağ olun. Yəni, mükəmməl qonaqlarım olur karaoke özəldə. Siz mükəmməl aparıcı olduğunuz üçün qonaqlarınız mükəmməl. Təşəkkür edirəm. Bunun üçün demirdim, bura gətirib çıxardacağımı bilmirdim. Yox, ümumiyyətlə, mən belə sizə xoş gəlsin deyə demirəm. Bu efir məkanında olan aparıcılardan elə seçilirsiniz həmişə də, öz ampulanızdasınız hər zaman. Öz gözəlliyinizlə, fərqliliyinizlə. Gənclərlə işləyirik. Ona görə zamanında biz də gənc olmuşuq. Hər zaman ruhunuzun gənc olmağını mən sizə arzu edirəm. Təşəkkür edirəm. Həmkə belə gözəl qalarsınız. Çox sağ olun. Çox sağ olun. Deməli, yeni ulduzda iştirak etdiniz və müəyyən bir mərhələlərdən sonra sənətinizi sadəcə necə davam etdirdiniz? Solo kariyera, yoxsa Şəkiyə döndünüz? Orada nə işlə məşğul oldunuz? Bir müddət Şəkidə qaldım. Yəni, sonradan gəldim, Bakıda biraz işlədim. Restoran işləyirdim, bəli, restoranda işləyirdim. Bir məkanlardan, birində, bəli. Amma sonradan yenə qayıtdım bu məlum pandemiya ilə bağlı. Biraz sənətə işlədə bilmədik, başqa işlərdə işlədik ki, yəni belə qalmayaq deyə. Pandemiya hamının istiqamətini döndərməyə bacardı. Döndərməyə bacardı, təbii ki. Bütün dünyada. Amma şükürlər olsun, yəni o günlər arxada qaldı, bir də dönməsin geriyə. Və biz sənətə davam elədik, tam gücünlə, yeni formatla, belə deyək. Yaxşı olar, yəqin ki, düşünürəm. Onsuz da ki, bilirsiniz, Xəyalə xanım, mən heç vaxt populyar olmağı arzulamamışam. Mən sevilən olmağı arzulamışam. Bravo. Yəni, bugün mən karaoke özəldə hansısa bir tamaşaçını efirdə televizorun qarşısında saxlaya bilirəmsə, öz ifamla, bu artıq mənim də, sizin də, hamımızın komanda olaraq uğurumuzdur. Populyar ola bilər, blogerlər var bu dəqiqə, məndən də çox tanınır, elə deyək. Amma yəni, ifa ilə tanınmaq, sevilmək ki, aha, indi Nuri oxuyacaq. Bu səs Nurinin səsidir. Bu onun səsidir, bu ona məxsusdur. Sırf öz fərqin olmalıdır, bir Nuri fərqi yaratmaq istəyirəm, bab elə deyək. Nə gözəl düşüncələriniz var və bu fərqi yarada bilirsiniz, səsinizin tembrində, çalarında da fərqliliyi var. Sizin qəlbinizin gözəlliyidir. Burada insanın musiqi duyumu, burada hiss eləmək. Mən qulaq asırdım, ancaq, bax, üzr istəyirəm, Flora Kərimova, Akif İslamzadə, Oqtay Ağayev, təbii ki, Rəşid Behbudov, indi dünyadan keçənləri Allah rəhmət eləsin, həyatda olanlara Allah can sağlığı versin. Bax, Teymur Əmrah, biz hamısından bəhrələnirik, mən qulaq asıram, bugün də indi artıq hansı dövr, o vaxt mənim bir magnetofonum var idi. Kaseti zadı zorla qoydu, orada belə lentin olan kasetlərdir. Ona qulaq asırdım, onunla yatıb, onunla dururduq ki, bu mahnını hazırlayaq. Amma indi artıq YouTube əlimizdə istədiyimiz mahnının karaoke-sini çıxarda bilirik, o sosial şəbəkələrdə də paylaşırıq. Yəni, bugün daha rahatdır sənəti haradasa yüksək zirvələrə daşımaq, yəni nəinki keçmişdə. Amma şükürlər olsun ki, o dövrdə də belə öz səyimiz nəticəsində öyrənmişik, bax elə deyək. Çünki sənətə təkəbbürdən biraz uzaq olsun, çox həvəsim olub təbii ki. Çox həvəs olub, çox istedad olub, daxildə bir istək olub və nəyin bahasına olur olsun o çətinliklər, o magnetofonların qabağında dinləyib də yatmaq və səhərə bir yeni mahnı hazırlamaq kimi o istək. İndi əlbəttə ki, gənclərdə elə deyil, indiki yeni nəsildə elə deyil, çünki hər şey çox asan və tez əldə olunur. Amma ona görə də siz bu dəqiqə öz sənətinizin dəyərini də bilirsiniz, öz səsinizi də qoruyursunuz və qoruya-qoruya da inkişaf elətdirirsiniz. Müxtəlif janrlara da müraciət edirsiniz. Üç mahnı ifa etdiniz, hərəsi bir janrda idi, bir stilistikada idi. Mən də orada bəzi nüanslar eşidirdim və çox xoşuma gəlirdi. Təşəkkürlər, biz davam edəcəyik. Verilişimizin baş sponsoru Coffee Enjoy-dur. Paylaşılacaq xoş anlar üçün artıq Coffee Enjoy var. Hər qurtumunda ləzzəti doya-doya yaşamağınız üçün seçiminiz Coffee Enjoy olsun. Coffee Enjoy markası alışdığınız daddan daha ləzzətli, daha fərqlidir. Bir fincan Coffee Enjoy ilə dinamik və enerjili günün həzzini yaşayın. Coffee Enjoy axtardığınız həmin ləzzətdir. Nuş olsun. Xüsusi sponsorumuz isə Chipsim Chipsləridir.
Azərbaycan qida sənayesində illərdir öz liderliyini qoruyub saxlayan çipsin çipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, çipsin məhsulları tam təbii kartofdan əl dəymədən ən son texnologiyalarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun sevdiyi çipsləri dadmaqla sevdiyi filmləri, maraqlı verilişləri, karaoke özəli izləyə bilərlər. Özəl media Qəbələdə çipsin məhsullarının hazırlandığı müəssisədə oldu və necə təbii yollarla hazırlandığının şahidi oldu. Çipsim, doğma Azərbaycanımızın tarlalarından süfrələrinizə. Verilişimizin sponsoru Liv Bonadea Sonsuzluq Mərkəzidir. Ailə qurmaq, övlad sahibi olmaq hər kəsin arzusudur. Valideyn olmaq dünyada yaşanılan ən gözəl duyğulardan biridir. Amma bəzi şəxslər təəssüf ki, sonsuzluq səbəbiylə buna nail ola bilmirlər. Bu məqsədlə ölkəmizdə sonsuzluğa son qoyulmaq üçün artıq Liv Bonadea Sonsuzluq Mərkəzi yaradılıb. Qoy sizin də evinizdən körpə səsi gəlsin. Verilişin baş sponsoru Coffee Enjoy. Verilişin xüsusi sponsoru Çipsim Çipsləri. Sponsor Liv Bonada Sonsuzluq Mərkəzi. Reklamlar bitdi, karaoke özəl öz axarıyla davam edir. Qonağım ta Şəki elindən bura birbaşa karaoke özələ gəlib ki, sizin üçün canlı-canlı gözəl musiqilər ifa etsin. Bəlkə musiqiyə davam edək? Davam edək. Çarifələyimizi döndərək. Çarif fələk dönsün, dövr etsin. Biraz çox saxlamaq istəyirəm. Bəlkəm orada elə dediyim kimi sevgili canandan, bəlkəm bir klasik musiqidən düşər. Stop! Yenə Türk mahnısı düşdü. Olsun, olsun. Sevirik biz Türk mahnılarını, evi yox olsun. Bilir səslənsin. Söyləyək. Səslənsin. Tamaşaçılarımız da sevir bu mahnını. Bilir o beni.
bilmem. O bana sorsa kim daha yorgun, kim daha üzgün. Bilir o beni, bilir o beni, bilir o beni. Karşıma gitsin, gözümü vursun. Bu dəqiqə Kofi Enjoy nuş edə-edə, necə ki biz nuş edirik. Öz ekranları qarşısında bilir o beni ifa edirdilər sizinlə bərabər. Çünki bu həqiqətən də hər kəsin dillər əzbəri və çox sevdiyi bir mahnıdır. Yaxşı ki, çarxı fələyimizə də düşdü, siz də ifa etdiniz. Çox da qəşən ifa etdiniz. Var olsun, izləyən tamaşaçılarımızı da hər gecənin bu saatında bizə baxırlar. Şəxsi repertuarınız var mı? Yox. Niyə hələ yoxdur? İmkan olmuyor, fürsət olmuyor, belə deyək. Vaxt olmayıb, yoxsa? Vaxt olardı, amma biraz maddi çətinliklər olur. Hə, siz düşünürsünüz ki, şəxsi mahnıları da mütləq almaq lazımdır, yəni bunun. Amma dost, tanış, yaxın çevrə, istedadlı insana dəstək olmaq, kömək edənlər olmayıb belə bir. Hələ sizə dəstək olan Yeni Ulduzdan başqa, İlham Bəydən başqa. İlham Bəydən başqa, yəni bu dəqiqə. Heç kəs çox sağ olsun, doğrudan da, yəni onu xüsusi vurğulayıram. Mən yəni başqaya heç kəsdən dəstək görməmişəm. Səs Azərbaycana qatılaram. Sevə-sevə, məmnuniyyətlə. Yeni gəlmişkən Bakı payızı gedir. Hə, yəni qatılmısınız yoxsa yox? Yox, ona qatılmamışam, amma istəyirəm Gülyaz xanımdan da çox sağ olsun. Mən müəllimim də onu da salamlayıram burada. Necə? Yəni ona lazım olan sualları verirəm. Mənə dəstək olmaq belə müəllimdir, yol göstərir, yönləndirir. Və Gülyaz xan da dedi ki, nə vaxt istəsən qatılarsan, sənin istedadın var, inanıram ki, seçiləcəksən. Bəli, bəli. İnşallah istəyirik Səs Azərbaycanda da iştirak eləyək, ondan sonra çıxaq xaricə. Pillə. Bizdən olub gedənlər də olub. İnşallah, inşallah. Əlbəttə ki, əlbəttə ki. Biz yenə də mahnıya keçid almaq üçün Karaoke Özəlin möhtərəm çarxı fələyini döndərək. Döndərək, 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 fırlansın, dövr etsin və stop. Ooo, çox möhtəşəm bir mahnı təqdim olundu Müslüm Babadan. Çox sevdiyim mahnılardan biri də oldu. Allah rəhmət eləsin. Gözəl, gözəl sənət, Türk dünyasına gözəl sənət qoyub gedən bir karifeylərdəndir və onun musiqiləri ilə böyüyən gənc nəsil də var. Bugün də bu mahnı səslənir. Məsuliyyətdir də onu ifa eləmək, bəli, təbii ki. Ona görə. İnşallah baxdım sizə. Ona görə baxdım sizə belə şübhə ilə. Gördüm, yox, hər şey yaxşıdır. Musiqimiz səslənsin. Səsləndirək. Dinləyək. Sonunda kül oldum.
dumanının altında, yana yana en sonunda kül oldum. Sen kibritin hiç yanmayan ucunda, birinin hayatından geçmiş oldum. Güzel ifa ettiniz. Çok sağ olun. Doğrudan da inşallah ruhu şad olar. Hakkını verebildiyse ne hoş bize. Doğrudan da çok güzel idi. Ağzınıza sağlık. Çok Türkler, sağ olun. Türk musikisi ifa ettiniz. Ben de size Türkçe dedim. Ağzınıza sağlık. Senetinizi devam ettirin. Çok sağ olun. Senetinizi devam ettirin. Ruhtan düşmeyin. İnşallah. Biz varık. Allah'ım şükür. ARB televizyası var, karaoke özel var, özel medya var. İstedatsızlar onsuz da özlerine bir yol tapacak. İstedatlılara kömek etmek lazımdır. 100%. Özel medyanın da gayesi, məqsədi budur. Var olsun, i̇stedadlı, özel medya bütün heyeti. İstedatlı gənclərə məhz karaoke layihəsini, karaoke özel layihəsini onun için açmışdır ki, sizin kimi gənclər, istedatlar öz istedatlarının bir üzə versinlər, göstərsinlər. Hörmətli tamaşaçılar, biz davam edirik. Mən çox danışıram, bilirəm. Amma musiqimiz səslənəcək. Ona görə də çarxı fələk fırlansın, dönsün. Daha bir mahnını eşidək. Qonağım Nuri'dən. O vaxt Şəkidən gəlib. Bugün bol-bol mahnılar ifa etməlidir. Stop deyim, stop deyim, stop deyim, stop. Bilmədim nə baş verdi çarxı fələkdə. Mən yenə də türk mahnısı gözləyirdim. Amma Обними меня. Hə? Qucaqla məni. Qucaqla məni. Ukrayn dilində olacaq. Bəli. Ukrayn mahnısı olacaq. Qucaqla məni. Обними меня. Обними меня. Səslənsin.
Keşke dünyada həmişə sülh, əminamanlıq olsun. Keşke dünyada ağlayan gözlər olmasın, yetim qalan uşaqlar olmasın, yarım qalan ailələr olmasın, amin, yarlar olmasın. Dünyamız inşallah salamatçılığa çıxsın, nəhayət, nəhayət çıxsın. Ah, mahnının təsirindəyim hələ də. Təşəkkürlər ifanız üçün. Çox sağ olun. Əfsuslar olsun ki, bircə mahnımız qalıb. Bəlkə demək istədiyiniz sözlər var, bəlkə tamaşaçılar sizdən nəsə bir şeylər, fərqli bir şeylər eşidə bilər. Yoxsa? Demək istədiyim odur ki, tamaşaçılar bizdən heç vaxt alqışları əsirgəməsinlər. Bilirsiniz, sənətçini yaşadan onların alqışlarıdır. Mən yəni onlardan ancaq onu istəyirəm ki, biz görsək də, görməsək də, həmcə bizə ürəklərində də olsa alqışlasınlar və bizi ucaldan həmcə tamaşaçının rəğbəti və alqışıdır. Bir də təşəkkür eləmək istəyirəm sonda İlham bəyə, Kazım bəyə, onlar başda olmaqla bütün heyətə. Burada kadr arxası gözə görünməz belə deyək də işçilər var. Bizim mələklərimiz var. Gözə görünməz mələklər kimi bir şeydir. Yəni onlar bu verilişi əsas ərsəyə gətirən insanlardır əslində. Əlbəttə ki. Onlara təşəkkür eləyirəm. Çox sağ olsunlar rejissora, səs operatoruna, kameramana, hər birinə təşəkkür edirəm. Asistentlərimiz, montajörlarımız, işıqçılarımız, hamısı təşəkkürlər. Bütün kollektiviniz hər zaman sağlam olsun. Çox sağ olun. Hər zaman belə gözəl verilişlər çəkəsiz. Bundan da daha böyük layihələrə inşallah imza atsın özəl media və biz də sevə-sevə gələk iştirak edək. Bir şey də nəzərinizə çatdırım ki, bəlkəm də Azərbaycanda belə mehriban, pozitiv, şən, energetik komanda yoxdur. Çox güzel, mən də çox sevdim. Çünki karaoke özələ gələn, istənilən qonaq bu pozitivi bizdən bəli, alır, bəli, hər zaman da bunu deyir. Tamaşaçılarımız da bunu ekran qarşısında hiss edirlər. Çox şadım. Təşəkkürlər. Çox sağ olun, mən təşəkkür edirəm. Mən də öz təşəkkürlərimi bildirim. İlk öncə öz təşəkkürümü, xüsusi təşəkkürümü X-Lady mağazasına bildirmək istəyirəm. Bugünkü libasıma görə artıq 15 ildir ki, X-Lady Azərbaycanda öz brendini qoruyub saxlayır, adını saxlayır. Ona görə də müraciət edən X-Lady təşəkkürlər. Verilişimizin baş sponsoru Coffee Enjoy'dur.
Paylaşılacak hoş anlar için artık Coffee Enjoy var. Her kurtumunda lezzeti doya doya yaşamağınız için seçiminiz Coffee Enjoy olsun. Coffee Enjoy markası alıştığınız tattan daha lezzetli, daha farklıdır. Bir fincan Coffee Enjoy ile dinamik ve enerjili günün hezzini yaşayın. Coffee Enjoy, aktardığınız hemen lezzettir. Nuş olsun. Xüsusi sponsorumuz ise Chipsim Chips'leridir. Azərbaycan qida sənayesində illərdir öz liderliyini qoruyub saxlayan Chipsim Chips'ləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, Chipsim məhsulları tam təbii kartofdan əl dəymədən ən son texnologiyalarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun sevdiyi chipsləri dadmaqla sevdiyi filmləri, maraqlı verilişləri, karaoke özəli izləyə bilərlər. Özəl media Qəbələdə Chipsim məhsullarının hazırlandığı məhsədə oldu və necə təbii yollarla hazırlandığının şahidi oldu. Chipsim, doğma Azərbaycanımızın tarlalarından süfrələrinizə. Hörmətli tamaşaçılar, bu məqamda isə mən artıq sizinlə sağollaşmaq məcburiyyətindəyəm. Çünki verilişimiz sona yetir. Qonağım sizin için en sonuncu mahnısını ifa edecek. Öz arzusuyla biz çarxfələyi döndərməyəcək. Çok sağ olun ki, gecenin bu yarısında bize baxırdınız. Qonağım da ta Şəki divarından karaoke özelə təşrif buyurmuşdu. Bir daha teşekkürler. Mən çok sağ olun. Dəvətiniz için çok sağ olun. Hörmətli tamaşaçılar, gələn həftə 4-cü gün ARD televiziyasında yeniden görüşürük. Verilişin baş sponsoru Coffee Enjoy. Verilişin xüsusi sponsoru Chipsim Chips'ləri. Sponsor Liv Bonadə Sonsuzluq Mərkəzi.